Bu dəfəki vətənimdir Azərbaycan demişi, dünya şöhrətli alim, akademik, şöhrət ordenli, əməkdar, elm xadimi, Kibernetika İnstitutunun direktoru Telman Əliyev əzr olunur. Yeni bir nəzəriyyənin müəllifidir. 20 saat əvvəlcədən zəlzələnin baş verəcəyini müəyyən etmək mümkündür. Riyalı bir insan. Həqiqətən böyük alim. Azərbaycanlı nümunəsidir. Akademik arzuluyuram ki, elmi fəaliyyətində uğur var. Bir dənə arzum var ki, can sağ. Uzun ömür arzulayıram. Hələ onun çox gözəl ixtiraları olmalıdır. Elmi beşikdən qəbrədək öyrənərlər. Ömrünü elmə sərf eləyən insanlar heç vaxt ölməzlər. Çünki hətta alimin unutduqlarını belə qələm, yazılar və kitab unutmaz. Elə bugünkü həmsöhbətimiz də adını, imzasını böyük işlərin, faydalı xidmətlərin önünə yazdırıb. Adı ilə bərabər ucalıb. O ucalıq, o zirvə, alim, Milli Elmlər Akademiyasının həqiqi üzvü, Şöhrət ordenli, əməkdar elm xadimi Telman Əliyev zirvəsidir. Mən 1937-ci ildə Görənqoy rayonunun Dəlməmmətli vağzalında, qəsəbəsində anadan olmuşam. Və bizim o qəsəbə o vaxt kiçik bir qəsəbə idi. 7-ci sinifə qədər orada məktəb vardı və bizim məktəbimizin də çox ciddi bir direktoru vardı, Fətullayev Hüseynqulu müəllim. Alimlər dünyaya Allahın hökmü ilə gəlirlər. İlahinin onun başına qoyduğu ağılla yüksəlir və bu həyatda nələrisə qazanır və qazandırır. Alimin yaşaması, işləməsi, insanlarla görüşü, verdiyi məsləhətlər, həyatda qazandıqları, yazdığı əsərlər həyatda, insan yaddaşlarında qalır. Yazı vasitəsilə nəsildən nəsilə köçürülür. Elə biz də onun qapısını döyməklə, onun səsini eşitdirməklə tarixə bir hədiyyə qoymaq istədik və həmsöhbət olaraq Telman Əliyevi seçdik. Telman Abbasoğlu Əliyev 2 may 1935-ci ildə Goranboy rayonunda anadan olub. 1958-ci ildə Azərbaycan Sənaye İnstitutunu bitirən Telman Əliyev 1962-1966-cı illərdə Bauman adına Moskva Texniki Universitetinin aspiranturasını bitirib. Telman Əliyev informasiya texnologiyaları və texniki kibernetika ixtisası üzrə tanınmış mütəxəssisdir. 1958-ci ildən kibernetika institutunda çalışan Telman müəllim 1967-ci ildə laboratoriya rəhbəri, 1980-ci ildə direktor mavini, 1984-cü ildə Azərbaycan Memarlıq və İnşaat Universitetində kafedra müdürü, 1988-ci ildən isə Kibernetika İnstitutunun direktoru vəzifəsində çalışır. 1958-1960-cı illərdə keçmiş ittifaq miqyasında elektron hesablayıcı maşınlar laboratoriyasının yaranmasının əsas təşkilatçısı, 1976-cı ilədək isə rəhbəri kimi Azərbaycanda informatikanın sürətlə inkişafına həlledici təsir göstərmişdir. Bu istiqamətdə onun elmi rəhbərliyi altında 6 elmlər doktoru və 35 fəlsəfə doktoru elmi dərəcəsini almışlar. Yüzlərlə tələbəsi respublikada və xarici məşhur firmalarda uğurla işləyirlər. 1985-ci ildə professor adını alaraq 1983-cü ildə Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü, 2001-ci ildə isə Azərbaycan Milli Elmlər Akademiyasının həqiqi üzvü seçilmişdir. 1991-ci ildə Keldiş adına medala layiq görülən Telman Əliyev 1997-ci ildə Beynəlxalq Cambridge Tərcümə-i Hal Mərkəzi tərəfindən Qızıl Ulduz medalı ilə, 2004-cü ildə isə Şöhrət ordeni ilə təltif edilib. 2009-cu ildə isə Əməkdar Elm Xadimi Fəxri adına layiq görülmüşdür. Görkəmli alim 1994-cü ildə UNESCO-nun informatika üzrə ekspertləri sırasına daxil edilib. Telman Əliyev 400-dən artıq elmi əsərin, o cümlədən 11 monoqrafiyanın və 70 patentin müəllifidir. Onlardan 3-ü beynəlxalq və 6-sı Avroaziya patentidir. Onların əsasında yaradılmış cihazlar beynəlxalq sərgilərdə dəfələrlə medallarla təltif olunmuş, 100-dən çox yüksək reytingli beynəlxalq jurnallarda dərc edilmişdir. Akademik Telman Əliyevlə biz uşaqlıq dostuyuq.
Haradasa mən sizə dəqiq deyim, 5-ci mi, 6-cı mi sinifdən bir yerdə oxumuşum. Və o vaxtdan dostuydu, elə idi də mülkəm dostu. Biz deməli Dəli Məmməddə başlamışıq. 6-cı, 7-ci sinif qutarandan sonra Dəli Məmməddə kəndində, onda kənd sahildi, stansiya sayılırdı. Orada orta məktəb yox idi. Yalnız 7-ci sinif məktəbi idi. O zonada bircə dənə 10 illik məktəb var idisə, o da Əzizbəyov kəndi. Əzizbəyov kəndi də Dəli Məmməddən haradasa 7 kilometr. Biz hər gün deməli səhər tezdən qalxırdıq və 9-a gərək çataydıq Əzizbəyova dərsə. Dərsi oxuyandan sonra həmin 7 kilometri də geri qaydaydı. Deniz kaçar, gelirse Ve ben hemen mektebde okuyanda Hüseyin Kulu benim 5 çok az adama yazardı. Ben onu hemşe 5 kıymet alardım. Ve benim esas alim olmağıma, elmle meşgul olmağıma sebep məhz Hüseyin Kulu benim. Hemşe de əlaçıydı. Bütün bütün dərslərdən əla alırdı hamısı. Əsas matematikadan, fizikadan, həndəsədən o deməli əla qiymətlər alırdı. Bizim müəllimimiz var idi, matematika müəllimimiz, Allah rəhmət eləsin, Hüseyin Qulu müəllim. Onu həmişə bizə nümunə qoyurdu ki, baxın görün Telman Əliyev. Telman hamınızdan, qoçaq da hamınızdan savadlıdır. Bu matematika, fizika, həndəsə və ilaxirə dərslərdən, qalan dərslərdən də. Telman müəllim mənim uşaqlıq dostumdur. Gözəl bir ailədə. Atası Abbas əmi rayonumuzun sayılıb seçilən adamlarından olub. Öz mehribancılığı ilə, qayrı keşliyi ilə atası hamıyan oldu. Telman müəllimlə biz Dəli Məmməddin 7 illik məktəbdə bir yerdə oxumuşuq. Uşaqlıq yolda fırmışıq. O vaxtdan Telman müəllimin bir gözəl xüsusiyyət olub. O vaxtını bölüşdürməyi bacarıb. Həm uşaq kimi uşaqlıq gününü keçirilə bilib, həm də dərslərini hazırlaşa bilib. Elə bir gün olmayıb ki, Telman müəllim hazırlıqsız dərsə gəlsin. Ona görə də müəllimlərimiz həmişə onu çox istəyiblər. Bundan əlavə Telman müəllim sinifdə olan zəif uşaqlara həmişə köməkliyi eləyir. Akademik Telman Əliyev dünyada tanınmış, görkəmli alimdir. Onun yaradıcılıq haqqında danışarkən iş növbədə mən bir şey qeyd etmək istəyirəm. Milli Elmlər Akademiyasının əsas fəaliyyət istiqamətlərindən biri bu elmi tədqiqat işlərinin nəticələrinin müxtəlif sahələrdə tətbiqidir. Və hal-hazırda bugün Akademiyanın tətbiq etdiyi işlərin demək olar ki, bəlkə də yarısından çoxu bu Telman müəllimin nəticələrinin deməli istifadəsidir. Bir tərəfdən burada müəyyən qanuna uyğunluq da var. Çünki kibernetika elə vəzifəsi odur. Kibernetika özü tətbiqi bir elm sahədir. Ancaq əsas odur ki, Telman müəllim yeni bir nəzəriyyənin müəllifidir. Evlərindən kilometrlərlə uzaqda, uçuq sökük, köhnə, divarları artıq çat vermiş
Göranboy rayonunun Dəli Məmmədli orta məktəbində alıb ilk təhsilini. Amma bu təhsil onu elə bir binövrə qoyub ki, o binövrənin üstündə Telman müəllim bugün alimlik göydələnini ucaldıb. Heç kim, heç özü də bilmirdi ki, vaxt gələcək, bu partanın arxasından cəmiyyətə faydalı olan bir alim yetişəcək. Amma yetişdi. Uzun bir ömür ki yolu keçmişəm və öz həyatımda çox yüksək səviyyəli alimlərlə birlikdə işləmişəm. SSRİ-də və Azərbaycanda bizim sahə üzrə alimlərin elitasında mən olmuşam, həmişə onların olmuşam. Lakin Hüseynqulu mənim ən yüksək səviyyəli adamlardan biri kimi mənim yadımda qalıbdır və mən birinci növbədə bir alim kimi ona borcluyam. Sonra isə mən Neft Akademiyasına daxil oldum. O vaxtı ilk dəfə olaraq avtomatlaşdırma, elektron cihazları, telemexanika sistemləri adlı belə bir ixtisas açılmışdı 1953-cü ildə. Və bu ixtisas o vaxtı çox mənim cəlb elədi. Çünki mən eşitmişdim ki, belə bir hesablayıcı maşınlar, elektron hesablayıcı maşınlar olacaq, çox məni maraqlandırırdı. Telman müəllim o vaxtdan ədəbiyyata, mütaliəyə bağlanıb, həm dərslərini öyrənib, həm də geniş mütaliə sahib olub. Bəlkə də Telman müəllimin zeyninin, təfəkkürünün bu cür inkişafında bu mütaliənin böyük rolu olubdur. Yuxarı siniflərə keçəndə hərə bir ixtisas seçir. Bizim hərəmiz bir ixtisas seçdi, Telman müəllim də texniki sahəni seçdi. Orada məktəb qutarıb, o vaxt Məşəd Əzbəyov adına sənayi institutuna daxil oldu. Bu institut çox ağır institutuydu, hörmətli, amma çox ağır idi, oxumaq çox çətin idi orada, texniki sahə, ağır sahədir. Ona baxmayaraq, Telman müəllim oranı çox müvəffəqiyyətlə qutardı. İnstitutda olduğumuz müddətdə əlaqəmiz Telman müəllimlə az-az olurdu, ona görə ki, kitabxanalar, oxumaq, mütaliə çox çətin idi. Amma əlaqəni itirməmişdik. Biz institutu qutarandan sonra hərə bir sahə seçdi. İşləməyə getdi, amma Telman müəllim elm dalınca ki, aspiranturaya daxil oldu. Azərbaycanda bir neçə neft ayırma zavodunda, məsələn, o vaxtı Stalin adına neft ayırma zavodu deyirdilər. İndi onun adı dəyişibdir. O vaxtı İliç adına neft ayırma zavodu da, Qarayev adına neft ayırma zavodu deyirdilər. Qaraçıxurda neft ayırma zavodu var idi. Nə qədər Bakıda neft ayırma zavodları var idisa, onların hamısında mən həmin onun nəzəriyyəsini eksperiment elədim, yoxladım. Mən müəyyən maraqlı nəticələr aldım. Başlandı nazirliklərdə hesablama mərkəzləri yaranmağa, başladı yeni zavodlar tikilməyə. Gəncədə, Əli Bayramlıda, ondan sonra Mingəçevirdə, hətta Tərtərdə. Nə qədər zavodlar başladı ki, Azərbaycanda neçə dənə, Bakının özündə neçə dənə zavodlar tikilməyə başladı. Azərbaycan dövlədə oldu informatika üzrə aparıcı bir ölkə. Bax, bu çox maraqlı bir devir oldu bizim informatikanın inkişafında və kibernetikanın inkişafında o cümlədən. Beləliklə, bax, bu bizim deyir, o həyatımızın o devridir. O devri belə keçibdir. Sonra Məmmədəyev təəssüf ki, vəfat elədi, vaxtsız vəfat elədi. Onun vəfatı Azərbaycan elminə çox böyük cəlbə verir, çox bizi
ləngitdi elimizi, xüsusilə kibernetika. Demək olar ki, kibernetika qaldı yersiz. Mən şeysiz, informatika, mən bu İslam mərkəzi və diqqətsiz. Düz 69-cu ilə qədər belə davam edir. 69-cu ildə bizim unudulmaz dahi prezidentimiz Heydər Əliyev hakimiyyətə gəldi. O gələndən təzdən diqqət bu işə başlandı. Kibernetika İnstitutu bizim nazirliyin ən yaxın, ən sıx əməkdaşlıq etdiyimiz institutlardandır. Bunun təbii ən əsas səbəbkarı deyə bilərəm bu çox hörmətli akademik Telman müəllimdir. Telman müəllim yəni bizim nazirliyin təşkil etdiyi konfranslarda, hətta xarici ölkələrdən gələn Nobel laureatları və digər adlı insanların olduğu toplantılarda o qədər dəyərli çıxışları ilə, o qədər dəyərli çıxışları olmuşdur ki, inanın auditoriyanın hamısı belə diqqətlə yalnız Telman müəllimin çıxışı nə vaxt bitirəcəyini gözləmişdi. Ayrıca Forbes Institute Kibernetik. This cybernetic institute is located nearby this Academy of Sciences. Я работаю в этом институте директором. Bir neçə dəfə olub və ümumiyyətlə istər Bakutel sərgisində, sərgi konfransının keçirdiyi tədbirlərdə, istər elmi konfranslar müxtəlif mövzular üzrə keçiriləndə Kibernetika İnstitutu həmişə bizim nazirliyin yanında olur və bərabər təşkil edirik. Bu yöndə son vaxtlar əsasən ötən il ərzində Telman müəllimin çox dəyərli bir təkliflə bizim nazirliyə müraciət etdi ki, bu yerin dərin qatlarından o seismik məlumatları əldə edib, o seismi akustik formada onları bir mərkəzə gətirib, emal edib və əvvəlcədən zəlzələnin müəyyən ərazilərdə baş verdiyi, hətta ərazini belə bildirmək mümkündür və ən azı 20 saat, təxminən 20 saat əvvəlcədən zəlzələnin baş verəcəyini müəyyən etmək mümkündür. Mən Telman müəllimi çoxdandır tanıyırım, 40 ildən çoxdur mən ondan tanışam. Telman müəllim bizim institutu tarifdir, Azinevçikin, onda da elə adı heyliydi, Azinevçik, Azi deyildi. O, avtomatika, telemexanika kafedrasının tarifdir. Oxuyan zamanı uca böyük nailliyi vardı el cəhddə. İnstitutu tarandan sonra bu aspiranturaya girdi Telman müəllim. Və aspiranturada oxuyanda məşhur Moskva alimin yanında belə bir professor vardı, məşhur Saladovnikov. Orada böyük elm məktəbini keçmişdi bu, Telman müəllim. Mən 1960-cı ildə getdim Saladovnikovun qəbuluna. Onun qəbuluna hətta xaricilər də gəlirdilər, çox çətindir onun qəbuluna düşmək. Hətta xaricilər, ora nemislər, fransızlar, ingilislər də gəlirdi. Çünki o zaman dünyada ən məşhur alimlərdən biri o sayılırdı. Bizim sahədə.
Və o məni qəbul edəndə mən aldığım nəticələri ona göstərdim. Danışmaq onun yanında olmazdı. O nəticələri görən kimi Knopkanı basdı, dəvət elədi bir nəfəri və dedi ki, yaz ki, mən bunun rəhbər olmağa razıyam. Telman müəllim Əliyev bizim hörmətli, çox sevimli akademikimiz bizim universitetdə uzun illərdir ki, kafedra müdürü işləyir. Əslində, o hələ universitet təzə yarananda 70-ci illərdə kafedra müdürü idi burada. Amma bir neçə il işləyəndən, çalışandan sonra getmişdi. Və mən universitetdə rektor təyin olunandan sonra xahiş elədim Telman müəllimdən ki, o qayıtsın universitetə, yenə də rəhbərlik eləsin kafedra ilə. O dedi ki, onun işləri çoxdur, həm kibernetika institutunda, həm akademiyada məşğuldur, çoxlu işi var, amma buna baxmayaraq razılığını verdi və o zamandan artıq səhv eləmirəmsə 10 ildir bizim universitetdə müvafiq kafedraya rəhbərlik eləyir Teyman müəllim və biz fəxr edirik ki, universitetimizdə bu cür samballı alim, gözəl insan, əsl ziyalı bir insan bir kafedraya rəhbərlik eləyir. O rəhbərlik dövründə kafedra inkişaf eləyib xeyli, o yeni ixtisas açıb. Çox bugün belə deyək, çox aktual olan bir ixtisas açıb. Kafedranın professor müəllim heyətinin tərkibi xeyli-xeyli yaxşılaşıb, elmi səviyyəyə qalxıb və Telman müəllim öz nümunəsi ilə, özünün bir alim kimi, bir insan kimi nümunəsi ilə mən düşünürəm ki, tək o kafedranı yox, bütünlükdə bizim bütün universitetin inkişafına, universitetin saflaşmasına, universitetdə obyektivliyin artmasına, bütövlükdə mütəxəssis hazırlığının keyfiyyətinin yüksəlməsinə mən düşünürəm ki, çox böyük töhfə verir. Azərbaycanlı nümunəsidir. Yəni, ilk dövbədə vətənini sevən, bütün əlindən gələni vətən üçün eləyən bir şəxsdir. Eyni zamanda Telman müəllim çox zəhmətkeş bir insandır. Biz artıq ilm bugün elə bir səviyyə gəlib çıxdı, zəhmətsiz. Və ki, yəqin ki, hər zaman elə olubdur. Zəhmətsiz heç nə əldə etmək mümkün deyil. Xüsusən elmdə zəhmətin çox böyük önəmi var. Hətta bəzi alimlər deyirlər ki, demək, elmdə nailiyyətlər əldə etmək üçün, hətta riyaziyyətçilər üçün talant sadəcə 3% təşkil edir. Onun 97% zəhmət olmalıdır. Ay, bax, bu baxımdan da Telman müəllim bir nümunəvi bir alimdir. Çünki Telman müəllim çox zəhmətkeş bir insandır. Telman müəllimin adı ümumiyyətcə Azərbaycanda ilk kompüterlərin o vaxtı ona elektron hesablama maşınları deyirdilər. Məhz onların gəlməsi Telman müəllimin adı ilə bağlıdır. Çünki Telman müəllim həm təşəbbüskar olubdur, həm də real onları burada gətirib işlədənlərdən biri Telman müəllim olub. O gün də çox təbiidir ki, o belə bir böyük institutun başında aparıcı Azərbaycan Milli Elmlər Akademiyasının aparıcı institutlarının birinin başında Telman müəllimdir. Telman müəllim rəhbərlik edir. Digər tərəfdən Telman müəllim son illər çap elədiyi məqalələr, kitablar artıq hesab edirəm ki, dünyada ən yüksək səviyyədə qəbul olunur. Dövrdən mən Saladonikonun rəhbəri altında kibernetikanın ən gözəl bir istiqaməti olan demək,
obyektlərin giriş və çıxış dəyişənləri təsadüfü kəsilməz, küylənmiş siqnallar olduğu halda onların riyazi modelləşdirilməsi, identifikasiyası, optimizasiyası belə bir istiqamətdə elmiş aparmağa başladı. Bu doğrudan da çox maraqlı bir istiqamətidir və hətta Solovyovun o vaxt kitabı çıxmışdı 64-cü ildə bizim məşhur dahi hər yerlimiz, dahi Azərbaycanımız zadə onun kitabını ingilis dilinə tərcümə eləmişdi o vaxt. Həmən kitab o vaxt hətta xaricilərində soslu kitabı idi. Mən də o kitabdan oxumuşdum və beləliklə mən yaxşı bir məktəbə düşdüm və mən hesab edirəm ki, həm mənim bəxtim gətirdi, həm də mən ömrümün sonuna qədər həmən o mənim müəllimim, əsas müəllimim olan Solovyov Vladimir Viktoroviçə özümü borclu hesab edirəm. Mən 1966-cı ildə kandidatlığı müdafiə etmişəm. 1977-ci ildə isə Bauman adına Moskva Dövlət Universitetində doktorluq işi müdafiə etmişəm və mən həmin kandidatlıq işimi, xüsusən doktorluq işimi kitab şəklində çap etmişəm. Və bu gündə həmən o kitab durur və mən həmin kitabda heç bir cümlənin də yerini dəyişmək istəmirəm. Elm bəşəriyyətin ən yüksək inkişaf etmiş dəstələrindən birinin, alimlərin beyin şirəsini həyatda sınaqdan keçirən, özünə əbədi vəsiqə almış bir mənəvi varlıqdır. Elm insan varlığı inkişafının ən yüksək pilləsi, canlı aləmin ən şüurlu bölümünün, insan təfəkkürünün ali məhsuludur. Məsələ ona görə də, ömrünü elmə sərf eləmiş insanlar da çox alidir. Çünki onlar yalnız özləri üçün deyil, həm də cəmiyyət üçün nələr isə eləyirlər. Yalnız eləməklə kifayətlənmirlər, həm də qazandırırlar. Bir gün deməli, bu nəzəriyyə əsasında bir çox işlər yerinə yetirilir, həyata keçirilir, tətbiq olunur. Və onu da deyə bilərəm ki, artıq bu nəzəriyyə dünyada tanınır, qəbul olunur. Ən nüfuzlu beynəlxalq jurnallarda çap olunubdur. Bu nəzəriyyənin müxtəlif texniki məsələlərinə beynəlxalq patentlər alınıbdır Termin müəllim tərəfindən. Ən nüfuzlu elmi nəşriyyatlarda monoqrafiyalar çap olunubdur Amerikada, Almaniyada. Çox maraqlı bir yeni sahədir və onun geniş imkanları var. Müxtəlif deməli sahə, həm səhiyyədə istifadə etmək olar, həm neft-qaz sənayesində. Yəni, tədbiq sahəsi çox genişdir və bu gün də Telman müəllim deməli, bu nəzəriyyə əsasında müxtəlif texniki məsələləri demək olar ki, çox uğurla həyata keçirir. ...1958-ci il məzunumuz, Azərbaycan Milli Elmlər Akademiyasının Kibernetika İnstitutunun direktoru, akademik Telman Aliyev bu gün də bizim təsir ocaqlı sıx əlaqə saxlayır. O, Neft Akademiyasında hər il mütəmadi keçirən tələbələrin elmi-texnik konferanslarının açılışı və məzunlara fərqlənmə diplomlarının təqdim olunması mərasimlərində fəxri qonaq kimi qismində dəfələrlə iştirak etmişdir. Tələbələriniz də hər bir görüşündə öz həyat təcrübəsi ilə bölüşən akademik, onları elm olimpinə aparan yolun çətinliklərindən qorxmamağı və elmi yaradıcılıqla əzmlə məşğul olmağa səsləyir. Bazı müəssisəsi kimi Kibernetika İnstitutunda texniki sistemlərdə idarə etmə və informatika və proseslərin avtomatlaşdırılması mühəndisliyi ixtisasları üzrə bakalavr və magistr pillələrində təhsil alan tələbələrin istehsalat təcrübələri keçmələri üçün, hər bir şərait yaratdığı üçün ona dərin təşəkkürümü bildirirəm. Xüsusilə vurğulamaq istəyirəm ki, akademik Telman Əliyev Azərbaycan Dövlət Neft Akademiyasının məzunlarına həmişə qayğı ilə yanaşır və rəhbərlik etdiyi elmi təşkilatla onların işlə təmin olunmasında əvəzsiz köməyini əsirgəmir. Şöhrət ordenli, əsl ziyalı, yüksək mədəniyyətli, böyük ürək sahibi olan akademik Telman Əliyevə möhkəm can sağlığı, uzun ömür və elmi fəaliyyətində uğurlar arzu edir.
Telman müəllim qeyd etdiyi kimi bizim əsas işimizin istiqaməti neft çıxarma müəssisələrinin avtomatlaşdırılması, orada olan proseslərdə məlumatların dispetçer məntəqəsinə toplanması və onların təhlili lazım gələrsə əks təsirlə obyektlərə əks təsir idarə məsələlərinin həll edilməsi. Bu məsələlərin həll olunmasında belə deyək ki, telemexanik sistemlər yaradılır və bu sistemlərin yaradılmasında bugün yeni istiqamət açılmışdır. Bu istiqamət də ondan ibarətdir ki, əgər əvvəllər yalnız sistemlər yaradılıb, mövcud olan nasazlıqları təyin edə bilirdisə, artıq indiki sistemlər hələ nasazlıq baş verməmişdən əvvəl, yəni onların gizli dövründə belə onları aşkarlamağa imkan yaradır. Gördüyümüz işlərin hamısının rəhbəri Telman müəllimdir. Telman müəllim izah elədi. Demək, bu dəqiqə biz Azərbaycan ərazisində və bizə yaxın ətraf regionda anama seçmik proseslərin monitoring sistemi yaratmaq üzərində işləyirik. Bu işlər bax, çoxdan başlanılmış institutda 10 ildən də çox artıq yaşı var. İndi bir növ yekun mərhələ qədəm qoyur. Bizim 3 stansiyamız hazırdır. Qumadasında, Şirvanda və Siyəzəndə. Bu dördüncü stansiyada Naftalan yaxınlığında qurulacaq. Telman müəllim, mən elə gəlir ki, Respublikada ən tanınmış alimlərdən biridir. Tək, deyərdim ki, Azərbaycanda yox, keçmiş SSR məkanında. Telman müəllim çox tanınmış bir alimdir və gözəl bir ziyalıdır. Telman müəllimin sadəliyi, onun insanlara mehribanlığı, mən elə gəlir ki, onun alimliyinlə birgə tamamlanır. Telman müəllim, şəxsən mənim üçün və mənim yaratdığım Odlar Yurdu Universiteti üçün çox əzizdir. Nəyə görə? Həm Telman müəllim təbii ki, gözəl ziyalı kimi bizim və ən fəxr etdiyimiz bir alimimiz kimi bizim üçün əzizdir. Eyni zamanda Odlar Yurdu Universitetinin yaranmasında Telman müəllimin imzası olduğuna görə mən həmişə özümü Telman müəllimə borçlu hesab edirəm. Telman müəllimin elmi fəaliyyətində alimlər danışacaqlar. Mən onun ayrı xüsusiyyətlərini danışmaq istəyirəm. İnsan necə həssas və təvəzzükar insandır. Bilməm, siz fikir veririniz ya yox, qapısında qabul günləri yazılmıyıb onun. Nə qabul günləri, nə qabul saatları. Ona görə ki, hər vaxt əməkdaşlarımız öz problemləri ilə, elmi problemləri, ailə problemləri, həmişə onun yanına gedə bilərlər. Demək istəyir ki, Telman müəllim çox diqqət verir cavan alimlərə. Bütün imkanları yaradır ki, onlar böyük alətlərə qadir olsunlar. Onlara hər vəziyyət yaradır ki, işləyə bilsinlər orada. Vaxt verir kitabxanaya getməyə, dərs deməyə, məqalə yazmağa. Biz də Telman müəllimi elə kollektiv yaradıb ki, burada. Bu kollektiv deyil, böyük bir ailədir. O, Telman müəllimi də ailənin başçısıdır. Çox təvəzzükar insandır. Mən məktubları yazanda çox vaxtı qoymur akademik sözü yazım. Deyir ki, tanıyan olsa da bilir ki, mən lazımdır, götürün o sözü. Mənim öz misalımda göstərə bilərəm ki, Telman mənim necə insandır. 6 il bundan qabaq mən ürəyimlə bağlı çox pis vəziyyətdə idim. Malicə alırdım, lakin heç də kömək eləmirdi.
Məcbur oldum, 3 günü İrana gedim ki, inanırdım ki, İranda mənə malicə eləyib qayıdacağım. Lakin elə oldu ki, İranda dedilər ki, Bakıya qayıtsınız, yenidən gəlsiniz. Bir ay da keçsə, sizə orada heç nə kömək eləməyəcəm. Əməliyyat mütləq lazımdır. Bilmədim neyini, zəng elədim evdə, bacıma dedim ki, get Telman müəllimlə məsləhətləş. O gəldi Telman müəllimin yanına və təsəvvür edə bilərsiniz ki, 3 gündən sonra bacım gəldi İrana və mən bu əməliyyatı keçirə bildim orada. Yəni, indi mən bu həyatda yaşamağıma görə mən elə edir ki, mən Selman müəllimə borcluyam. Selman müəllimin üzərində çox böyük əməki var. Onda mən kollektivin adından və öz adımdan Selman müəllimə uzun ömrü, can sağlığı arzu edirəm. ...1958-ci ildə Allah rəhmət eləsin, bizim dahi alimlərimizdən biri Yusif Məmmədəliyev Azərbaycanda hesablama mərkəzinin yaradılmasını qərarını qəbul elədi. Və o vaxtda mən 58-ci ildə bura təzə gəlmişdim. O vaxtda hesablama mərkəzi Sovet hökumətində bir şeydə var idi, Moskvada. Bir də Kiyevdə. Dünyada baxanda elə bir ki, Amerika Birləşmiş Ştatlarında, fərqə İngiltərədə bir-iki ölkədə vardı. Qalan heç bu iki ölkələr ki, onların heç bir hesablama mərkəzi yoxdur. Amma Məmməd Əliyev daxil olmanın ibarət idi ki, o Azərbaycanda hesablama mərkəzi yaranmasını tək qərar qəbul eləmədi. O vaxtı məsələn, ən çətin alınan, ən qiymətli maşın vardı, Besin maşını dedilər, markası, onu hərbiçi üçün buraxırdı. O Sovet hökumətində, gör necə zəhmət çəkdi, əziyyət çəkdi. Sovet hükümetinde demek zavod bırakın, iki maşın bırakın, birini STL Mühendisliğine saldı, ikincisini biz aldık. Ve 1958-60'cı yıllarda biz hemen maşını demek öğrendik, işe saldı, bak bu işe saldı. Ve işe salanda onun özü birbaşa geldi, açılışında o vakit devlet rehberi hamısı iştirak edildi. Ve biz hemen maşını demek istedik, izah edelim, o vakit devlet rehberlerine, bu maşın necə işleyir vs. O gördüğü biz yaxşı izah edebilmirik. O özü başladı maşını necə işlemesini izah edemeyi. Mən Telman müəllimi 50 ilə yaxındır ki tanıyıram. Hal-hazırda Telman müəllim bizim institutun direktorudur. O təxminən 80-ci illərin sonundan başlayaraq bizim institutda rəhbərliyi eləyir. Kibernetika elmi çox sahəli elmdir. Və çox sahəli elm olduğuna görə bizim institutda müxtəlif sahələrlə məşğul olan alimlər çalışırlar. Və bu alimlərin işlərini koordinasiya etmək, onları istiqamətləndirmək çox çətin bir problemlərdən biridir. Amma Telman müəllim bu işin öhdəsindən bacarıqla gəlir. O, institutda normal vəziyyət yaratmış və bu şərait alimlər üçün daha da məhsuldar işləməyinə imkan yaradır. Kibernetika İnstitutunun direktoru Akademik Əliyev haqqında danışmaq deməli, birinci ondan başlamaq lazımdır ki, Telman müəllim dünyada tanınmış alimlərdəndir. Yəni ki, Telman müəllimin əsərləri ən dünya miqyasında, beynəlxalq miqyasda tanınmış elmi əsərləri çap olunan ölkələr sırasında İngiltərədir, Fransadır, Germaniyadır və
bir şey de qeyd etmək lazımdır ki, xüsusilə onun çox samballı, çox deməli yüksək səviyyəli, elmi səviyyəli deməli iki kitabı dünyada tanınmış ən məşhur Springer nəşriyyatında çap olunub. Bunlar hamısı birlikdə bizə əsas verir ki, deyək, Tilman müəllim dünya miqyaslı alimdir və onun nəticələri də doğrudan da dünyada tanınmış bir nəticələrdir. Tilman müəllim təkcə elmi, sırf yəni fundamental elmlərlə məşğul olmur. O çalışır ki, onun elmi nəticələri mütləq konkret məsələlərin həllində öz tətbiqini tapsın. Ona görə Tilman müəllim ümumiyyətlə hər deməli ki, alınan nəticənin tətbiqi məsələsinin həmişə axtarışındadır. Elm yalnız alimlərin özlərinə lazımdır. Elm yalnız elm üçündür. Əlbəttə ki, yox. Əgər bu ixtiralardan, bu icadlardan fayda görənlər olmasaydı, elmin uğurları da mənasız olardı. Bir elmin tətbiqi yoxdursa, demək, o xəzinədəki xərclənməyən kapitaldır. Amma Telman müəllim bütün bilik və bacarıqlarını yetərincə xərcləyib və xərcləməyə də hazırdır ki, bu dövlətə, bu millətə, bu vətənə nələrisə qazandırsın. Elə çox şeylər də qazandırıb. Akademik Yusif Məmmədəliyevlə birgə fəaliyyət və Azərbaycanda hesablama mərkəzinin açılması elə buna bir dəlil və sübutdur. Sonra Məmmədəliyev təəssüf ki, vəfat elədi, vaxtsız vəfat elədi. Onun vəfatı Azərbaycan elminə çox böyük zərbə vurdu, çox bizi ləngitdi elmimizi, xüsusilə kibernetika. Demək olar ki, kibernetika qaldı yersiz. Şeysiz, informatika, bu hesablama mərkəzi və diqqətsiz. 169-cu ilə qədər belə davam elədi. 69-cu ildə bizim unudulmaz dahi prezidentimiz Heydər Əliyev hakimiyyətə gəldi. O gələndən təzdən diqqət bu işə başlandı. Məsəl üçün mən deyə bilərəm ki, gör nə qədər bura diqqət başlandısa, bunun hamısı tarixi faktlardır. Dzerjinski adına klubda Kirchner-lə Heydər Əliyev görüş keçirdi. Böyük olan yığıldı bütün respublikanın inteligensiyası, rəhbərliyi. Bizə də dedilər ki, sən Kirchner barəsində bir spravka, bir məlumat hazırlayıb göndərək ki, Heydər Əliyev çıxış edəndə o istifadə eləsin onu. Biz də keyfiyyətli bunu eləyə bilmədik. Həm vaxt azdır, həm də bizdə lazım materiallar yoxdur, həm də bizdə o səviyyə də yoxdur görükür. İndi mən başa düşən gecədə o səviyyədə deyilmiş o vaxt. Biz yazdıq müəyyən, necə bazarlıca yazdıq, göndərdik. Elə ora biz göndərdik prezident aparatına ki, versinə Heydər Əliyevə. Özümüz də getdik Zərin klubuna. Amma bizim ayağımız əsir ki, İndi bizim verdiyimiz bu material keyfiyyətsiz materialdır. Sonra bizi cəzalandıracaqlar ki, bu nə materialdır vermiş. Həm də biz fikirləşirdik ki, necə bunun əsasında Heydər Əliyev necə çıxış eləyəcək? Heydər çıxış elədi. Kirchner-in elmi fəaliyyətini elə danışdı, elə izah elədi, elə dərindən onu analizini verdi ki, Kirchner özü məhdər qalıb. Kirchner mənə çağırdı, dedi ki, istədi, nə lazımdır, hamısını eləyəcək. Qutardı. Mən Telman müəllim haqqında danışanda mən ilk növbədə fikirləşirəm ki, Telman müəllim bizim görkəmli alimimiz, görkəmli elm təşkilatçısı və necə deyərlər, peşəkar alimdir. Bütün ixtisaslarda olduğu kimi, bütün sahələrdə olduğu kimi elmdə də peşəkarlar var. Bu adamlar elmə bağlı adamlardır. Telman müəllimin bütün ömrü, bütün həyatı, yəni universitet institutu qutarandan sonra, o 58-ci ildə qutarıb, akademiyaya gəlib işləməyə, o vaxtları deməli bu hesablama mərkəzi vardı. Telman müəllim də o hesablama mərkəzində gəldi işlədi. Sonra o hesablama mərkəzi oldu. Bax indiki Kibernetika İnstitutu və Telman müəllim o institutun direktorudur bu saat. Deməli 58-ci ildə bura gələndən sonra bir 4-5 il çıxsa ki, o getdi dərs deməyə, kafedra müdürü getdi bu mühəndis inşaat mühəndisləri institutunun universitetindir. Ondan başqa bütün onun həyatı, ömrü, bax bu Kibernetika İnstitutu ilə bağlıdır.
Telman müəllimlə biz 95-ci ildən işləyirik, yəni 16 il. Demək olar ki, 16 il ərzində o mənim üçün nümunə olubdu. O qədər çalışqan, o qədər insanlara yaxşılıq edən adam, mən çalışıram ki, həmişə ona oxşar olum. Və mən sizə deyim ki, o məndən ona baxmayaraq ki, bəlkə neçə yaş böyükdür, amma deyim ki, o institutda ən çox işləyən alimlərdən biridir. Mən onu görürəm ki, hansı zaman mən onun otağına girməsəm də, onun qabağında onun işlərdir, həmişə işləyir. Mən hərdən bir otağa girəndə biraz narahatım ki, mən ona mançıya girəmişim. Mən hesab edirəm ki, bu alim həmişə əhli də olmalıdır. Yəni, onun üçün nə yaş, nə vaxt, nə həmişə o belə alimlər mütləq böyük nəticələrə layiqdirlər və onlar qazanırlar. Telman müəllim öz nəticələr ki, hansı qazanıb, əlbəttə layiqliyi qazanıbdır onlar. İnformatika və kibernetikaya həsr edilmiş 50 illik ömür təbii ki, maraqlı əhvalatlarsız və xoş xatirələrsiz də ötüşməyib. Ulu öndərimiz Heydər Əliyevin elm və təhsilə böyük dəstəyi və həmkarları ilə olan hadisələr hamısı akademikin yaddaşına bugün xoş və yadda qalan bir xatirə olaraq həkk olunub. Hətta elə həkk olunub ki, onu nəinki özü, hətta tarix belə silə bilməz. Mənim həyatımda akademik Telman Əliyev çox mühüm rol oynayıbdır və o vaxtlar əlbəttə ki, texniki universitet bitirəndə təyinat deyilən bir anlayış var idi ki, hərəni bir ilə göndərə bilərdilər. Zavodda, hesablama mərkəzlərindən, müxtəlif müəssisələrə. Amma Telman Əliyev, akademik Telman Əliyev o vaxtları komissiyanın sədri ki, mənə qulaq astı və o vaxtları mən əla çox uyurdum, əlbəttə qiymətlərim yaxşı idi. Tövsiyə elədi ki, sənin tarixin Elmlər Akademiyasına bağlanmalıdır və o hətta o Dövlət İmtahan Komissiyasının qərarında da təklif verdi ki, rektorluğa ki, bu gənci Elmlər Akademiyasına göndərmək lazımdır. Beləliklə, mən öz taleyimi elmə bağladım. Düzdür, o vaxtları başqa alimlər də var idi, mən bunu xüsusilə sonra qeyd edərəm. Və 79-cu ildə mən Azərbaycan Milli Elmlər Akademiyasına gəldim və kibernetika institutunda bir gənc mütəxəssis fəaliyyətə başladım. Akademik Telman Əliyevin həm onun rəhbərliyi altında işləmişik və eyni zamanda da bir həmkar kimi müxtəlif elm tədbirlərdə, seminarlarda, dissertasiya şuralarının iclaslarında, yəni bir həyatımız birdir. Yəni Telman müəllim bizim gözümüzün qabağında hamımız ağsaqqallıq eləyibdir. Çox dəyərli bir insandır, dəyərli bir ziyalıdır. Azərbaycanı sevən, vətənini sevən, xalqını sevən, dövləti dəstəkləyən bir gözəl alimdir. Azərbaycan Milli Elmlər Akademiyasının Kibernetika İnstitutu Telman müəllimin rəhbərliyi altında bugün ölkəmizə böyük fayda verməkdə davam edir. Məhz kibernetika sahəsindəki fəaliyyətlərinin nəticəsidir ki, Telman Əliyeva 1991-ci ildə Keldiş adına medalı, 1997-ci ildə Beynəlxalq Cambridge Tərcümə-Hal Mərkəzi tərəfindən Qızıl Ulduz medalını, 2004-cü ildə Azərbaycan Respublikasının Şöhrət Ordenini, 2009-cu ildə isə Əməkdar Elm Xadimi Fəxri adını qazandırıb. Əvvəla, Telman müəllim ən müasir, dünyada ən müasir elmin Azərbaycanda aparıcısıdır. Bu kibernetika sahəsi 50-55-56 Norbert Wiener və von Neumann tərəfindən irəli sürülən bu istiqaməti Azərbaycanda çox tezliklə adaptasiya edən və inkişaf edən insanlardan biri Telman müəllimdir. Və indiyənə qədər Kibernetika İnstitutu onun başçılığı altında çox zəngin fəaliyyət göstərir. Telman müəllim bizim ağsaqqalımızdır. Telman müəllim, mən onu 6 il bu işlədiyim dövrdə, 6 il tanıdığım kimi deyə bilərəm ki, o həm gözəl insandır, həm də çox dəyərli Azərbaycan üçün alimdir. Перезачок, вот сказал, что вы здесь. Он включил осциллограф, а сколько говорит, фотографировал на фотобумаге, вот это кривой, колебание, вот это.
Потом дальше это собирал вот эти, после каждого маломощного земля, собирал эти записи. Telman müəllim haqqında yalnız xoş sözlər deyə bilərik. İnstitutun rəhbərliyində, institutun elm işçilərə böyük qayğı göstərməsində, institutu gözəl bir elmlə məşğul olmaq üçün gözəl bir şərait yaratmasında Telman müəllimin misilsiz, danılmaz rolu var. Mənim doktorluq dissertasiyamda rəhbəri Telman müəllimdir. Telman müəllimin sayəsində biz institut çoxlu beynəlxalq təşkilatlarla, beynəlxalq elmi təşkilatlarla elmi əlaqələr qurmuşuq. Elmin ən aktual sahələrinə uyğun elmi təhqiqatlar aparırıq. Telman müəllim böyük alim, qayğı keş insandır. Telman Əliyev mənim babamdır. Və eyni zamanda biz bir yerdə işləyirik. Artıq 8 ildir mən babamla birlikdə çalışıram. Və yəqin ki, siz kimdən müsabiqə götürmüşsünüz, onlar hamısı onun böyük alim olduğunu, müdrik, müdür olduğundan danışacaqlar. Amma mən istəyirəm biraz onun necə baba olduğundan söhbət açım. Bilirsiniz, biz balaca uşaq olanda, körpə olanda, biz 4 nəvəyik, körpə olanda həmişə o bizə böyük nəsihət verirdi, maraqlı əhvalatlar danışırdı öz uşaqlığından, gəncliyinə. Və həmişə bizə nəticə götürməyi məsləhət görürdü. Amma uşaq olanda mən sizə deyim ki, haradasa onun danışdığının 70-80%-ini mən dərk eləmirdim. Yəni, baba danışırdı, maraqlıydı və s. Amma ondan örnək götürmək, onu analiz etməyi bacarmırdım. İndi çox şeyləri mən başa düşməyə yavaş-yavaş başlamışam. Amma o dediklərinin indi də hələ bir 30-40%-ni mən əminəm ki, hələ mən bir 20 ildən sonra yəqin başa düşəcəm, dərk eləyəcəm. Hər şeydən əvvəl xoş gəlmişsiniz, çox şadlıqsınız bizim evdə gördüyünüzə və minnətdarıq ki, zəhmət çəkib gəlmişsiniz. Məndən sadı Tamila xanım əyləşibdir, mənim həyat yoldaşımdır. Biz uzun illər demək bir yerdə çalışmışıq və bugünəcən şükür Allaha ki, çox mehriban yaşayırıq. Ondan sonra oturub mənim böyük nəvə, Ülkər xanım, sonra oturub mənim ondan sonraki nəvə, Nərminə xanım, Nərbin xanım, sonra mənim qızım Vəfa xanım, sonra onun həyat yoldaşı Eldar müəllim və burada olmayan ailə üzvləri də var. Bilirsiniz, bizim ailə əsl Sovet ailəsi olubdur. Biz, mən də Tamila xanım elmlə məşğul olmuşuq. Sovet vaxtda elmi işçilərə elə böyük maaş vermirdilər. Məsələn, mən ilk dəfə akademiya işə qəbul olunanda 83 manat mənim maaş verirdilər. Tamila xanım da o vaxt tələbə idi və biz gənc ailə qurmuşduq. O vaxt belə bir imkanla ailəni dolandırmaq üçün gərək, o xərcəyikə çox gərək zəhmətkeş olaydı və çox demək bunu bacaraydı ki, ailəni yaxşı dolandırsın. Və biz demək olar ki, o vaxtdan, biz 59-cu ildə ailə qurmuşuq, o vaxtdan demək bizim ailədə çox ciddi qayda qanun olur. Uşaqlar vaxtında yatıblar, vaxtında durublar, dərsə gediblər, Tamila xanım onun hamısının zəhmətini özlənir. Və mənə elmlə məşğul olmaq üçün elmlə bütün nə mümkünsə çalışıb ki, şərait yaratsın. Və mən ona buna görə çox minnətdaram, çox minnətdaram və hesab edirəm ki, indi azdan çoxdan nə iş görmüşüksə, burada Tamila xanım böyük zəhmət olur. İndi də nəvələrin bütün zəhmətini, əziyyətini Tamila xanım öz üzərinə götürür. Tək indi uşaqları yox, uşaqlar böyüyüblər, amma nəvələrin demək
problemlerini, eğer onlar ne varsa demek Tamila Hanım onların bütün o işlerinde çok ürekten çok aktif iştirak eder. Ben Tamila Hanımsız bir günde tesadüf edemem ki bizim bu neveler ve uşaklar ne yerdiler. Yani bugün de demek o hemen neyse ki o vakit biz başlamışız. Bugün de hemen rejimde demek devam edeceğiz. Ben atam çok progresif adam olur. Demeli Telman müəllim kimsə münasibət bildirəndə atam dedi ki, bəs necə edeyim ki, mən siz bir-birinizi tanıyasınız, həm də sonra öz fikrinizi deyəsiniz. Götürdü deməli özü, bir balaca bacım, mən bir Telman müəllim. Bilet aldı qatarla. Gittik düz Kiyev şəhərinə. Orada deməli bir müddət, bir 20 gün olardı da Telman müəllim. Hə. Qaldıq, deməli, mehmanxanada. Əlbəttə ki, mən təsəvvür edin ki, o yaşımda, 18 yaşımda necə utancaq bir qız olmuşam. Düz orada, o 20 günün müddətində də elə bir-iki danışmışam. Çox oldu, bir sual verəndə cavab vermişəm. Bu münasibətlə başım, gör, biz tanış olduq. Gələndə qatarda babam, yəni, atam soruşdu ki, bəs necə tanıyırlar, nədə fikrin? Yəni, fikrim yoxdur. Biz Vəfa xanımla 25 ildən çoxdur ailə qurmuşuq, yəni mən Telman müəllimlə qoxunmamışam. Və 25 ildən artıqdır Telman müəllimi, mən deyə bilərəm ki, ikinci belə bir insan tanımıram ki, mən tanımıram o belə bir insan ki, elmə bu qədər sədaqətli olsun. Təsəvvür gətirin ki, Telman müəllim bütün günü evə gələndə və yaxud işdə olanda, məsələn, bağda olanda, bir vaxt tapır, ayrılır bir sakit bir yerdə oturur, fikir verir ki, yəni öz elmi ilə məşğuldur, yazır, nəsə fikirləşir. Yəni Telman müəllim yenə də deyirəm, ikinci bir elə bir insan hansı ki, öz həyatını elmə həsr eləyibdir, çox çətin elə bir adam tapmaq. Mən Telman müəllimin böyük evladıyam. Özüm həkiməm. Biz uşaq olanda həmişə gördü ki, yoldaşım bax dedi ki, daima yazır, daima pozur, o elm adamın o əzabını, əziyyətini çəkir, nəsə alınmayan da keyfi olmurdu. Həmişə axtarışdaydı. Biz də elə baxırdıq, öyrənirdik ki, özümü işə necə həsr eləmək lazımdır. Amma mama deyirdi ki, mən sizə arzulamıram belə əzab əziyyəti, siz ayrı ixtisaslara gedin. Ona görə mən həkiməm, qardaşım isə iqtisadçı. Mənim adım Ülkərdir, mən Telman müəllimin böyük nəvəsiyəm və biz uşaqlıq yaşından hər dördümüz biz dörd nəvəyik. Hamımıza məlum idi ki, biz hansı istiqaməti seçəcəyik. Başqa bir variant heç ağlımıza gəlmirdi. Yəni ki, ya həkimlik, ya hüquqşuna, heç nə ağlımız. O vaxt çox adam mən balaca olanda, hamı hüquqşuna, oğlanlar, qızlar, həkim. Amma mənim birinci sinifdən demək olar ki, başqa bir fikir ağlıma gəlmirdi. Həmişə deyirdim ki, mən riyaziyyatla, kibernetikanə məşğul olacaq. Gözümü açan andan mən elə görmüşəm ki, baba həmişə işləyib, çox məşğul olub, hər zaman iş başında, başı qarışıq. Amma buna baxmayaraq, biz hər zaman birlikdə olanda, yəni bazar günləri, həmişə baba bizlə keçirib. Yəni ki, hər bazar günü biz bir yerdə yığışırdıq, ya bizlə, ya onların evində. Və hər zaman mən baba ilə çox yaxın ünsiyyətdə olmuşam. Dilma müəllimə dövlət tərəfindən də böyük qayğı var. Bu yaxınlarda da Dilma müəllim görkəmli elm xadimi adını aldı. Mən bir də arzu edirəm ki, doğrudan da Azərbaycan xalqı Dilma müəllimin gördüyü işlərin nəticəsində bir az da inkişaf eləsin, yəni bizim dövlətimiz, bizim vətənimiz bunun bəhrəsini görsün və Azərbaycan yəni dünya arenasında öz elmi ilə də tanınsın. Və burada olmayan alerjilər də var, o mənim oğlumdur, o yaşayır, İtaliyada, Roma'da yaşayır və orada Birləşmiş Millətlər Təşkilatının işləyir.
Əli və Ilxan Telman oğludur adım. Mən Romada, İtaliyada Birləşmiş Millətlər Təşkilatının Kənd Təsərrüfatı və Ərzaq Təşkilatının qərargahında işləyirəm 1996-cı ildə. Mən burada baş direktorun büdcə idarəsində baş ekspert vəzifəsində çalışıram. Telman müəllim barəsində çox danışmaq olar. O mənim atam olması ilə ondan başqa mənim üçün bir böyük Azərbaycan ziyalısı kimi çox dəyərlidir, bir böyük elm xadimi kimi. Və düşünürəm ki, zaman keçdikcə onun rolu, Azərbaycan elmində oynadığı, Azərbaycan cəmiyyətində onun mövqeyi zaman getdikcə daha da parlaq şəkildə önə çıxacaq. Uca ziyalı adını yüksəklikdə saxlamaq olduqca məşəqqətli bir vəzifədir. Telman müəllim bu ictimai funksiyanın üzərindən çox uğurla, uzun illər, çox uzun illər, 10 illiklər ərzində çox uğurla gəlir. Bu böyüklükdə məsafəyə baxmayaraq bizim hər üçümüzün üzərində, həm mənim, həm oğullarımın, ümumiyyətlə ailəmin üzərində onun çox böyük, necə deyərlər, diqqəti var. Onun nə qədər məşğul olmasına baxmayaraq, bizim ailəmizdən öz ziyalı, axsaqqal öz nəsiyyətini, o istiqamət göstərmək sayəsində enerjisini heç vaxt əsirgəməyib. Allah, mən ona Uca Allahdan uzun illər can sağlığı, yenə də Azərbaycan xalqı üçün xidmət etməsini və yeni nailiyyətlər əldə etməsini arzulayıram. Və iki nəvəm də var, onun biri Oregon Universitetində ikinci kursda oxuyur, çox ciddi bir universitetdir, çox da müvəffəqiyyətli oxuyur. Mən Əlibəyli İlnur, Akademik Tilman Əliyevin nəvəsiyəm. İndi Oregon ştatında oxuyuram. Oregon State University-də Mechanical Engineering Fakültəsinin ikinci kurs tələbəsiyəm. Və burada 15 il İtaliyada oxumuşam, Roma şəhərində. İndi oradan da sonra bura sənədlərimi göndərmişəm, bura qəbul oldum. 13 universitetə verdim sənədlərimi və 11-nə qəbul olmuşam və onlardan ən çox xoşladığım Oregon State Universiteti idi. Həm ona görə ki, dünya rankinglərində yüksək yeri var idi. Mənim sahəm babanın sahəsi ilə üst-üstə düşür. İçində də cihazlar analiz olunur və cihazlar həyata keçirdirlər. Və arzu edirəm gələcəkdə Azərbaycana qayıdıb baba ilə işləyə biləyim. Artıq dünyanın əksəriyyətində və Amerikada Amerikanın universitetlərinin əksəriyyətində babanın kitabları buraxılır və məktəbdə dərsdə babanın kitablarını işlədirlər. Və bu iki dənə kitab çox böyük fəaliyyət göstərir və bilirəm ki, gələcəkdə bütün dünyaya babanın teoriyaları yayılacaq. Ona görə ki, maraqlı və lazımlı teoriyalardır ki, insanların həyatlarını asanlaşdıra bilər və xilas edə bilər. Çox darıxırıq, hətta axırıncı bir neçə gün demək zəng eləməmişdilər. Tamila xanım gecə heç yatmayıbdı. Səhər nəhayət ki, danışandan sonra çıxsa kitləşib. Gəlmədə darıxırıq. Baba, narahat olma, bu yay inşallah yanınıza gələcəm və çoxlu gəzmələrə gedə bilər, gələcək. İnşallah Azərbaycanın digər yerlərinə Mingəçevir, İsmailı, Qax və Bakı səhərətə gələrik, yeri çıxarıq və əylənərik və həm bir yerdə işləyərik. Bilirəm ki, sən böyük rezultatlara sahib olacaqsan, ona görə ki, sənin teoriyaların
sən səhər axşam işləyirsən və sən mən bilirəm ki daxildən və sən mənə öz yetdiyin dərsləri mən həyata keçirəcəm. Əsasən o rejimə düşmək, bir rejim saxlamaq dərsini yanımda həmişə saxlayacağım. Beləli bizim ailə bax bu insanlardan ibarətdir. Bəzən gizlətmək lazım deyil, administrativ, inzibati işdə işləyən alimlər elmə kifayət qədər çox vaxt ayıra bilmirlər. Amma Telman müəllim istisna bir adamdır. Telman müəllim akademik olmağına baxmayaraq, indinin özündə də elə zövqlə, elə həvəslə elmlə məşğul olur ki, elə bil ki, doktorluq dissertasiyasını heç müdafiə etmir. Biz doktoru müdafiə etməyə hazırlaşır. Yəni, bəziləri professor olandan sonra çox vaxt elmdə yüksəlişdən qalırlar, daha az sərf edirlər belə deyək elmə vaxt. Amma Telman müəllim qalxan xətlə gedir, titullarına baxmayaraq, vaxtının az olmasına baxmayaraq, Telman müəllim həmişə elmlə, əvvəlki həvəslə məşğul olur və bu da bizi də məcbur edir ki, biz də ona görə daha çox elmlə məşğul olaq. Bizim bax institutumuz bu izah edirəm. Bizim institutumuz böyük tətbiqi əhəmiyyətli nəzəri işlərlə biz məşğuluq. Və bizim institutumuz, əgər siz götürsəz, bizim nəzəri işlərimizin səviyyəsi yüksəkdir. Mən sizə göstərəcəm. Bu il biz 300-dən çox xaricdə məqalə çap etdirmişik. Bu il. Onlardan 14-ü 13-ü. 13-ü impact faktoru bunadır, onlardır. 40-50-si də elə o səviyyəli xaricdə çıxmış məqalələr. Yəni bir 40-50-yə qədər yüksək səviyyəli bizim bu nəticəmiz var. Həmən bu nəticəli doğrudan yüksək səviyyədir. Lakin bunların əksəriyyətinin tətbiqi var. Məsələn, biz bu 18 iş planı da tətbiq eləməli idik. Biz isə plandan əlavə 3 iş də 21 iş biz bu tətbiq etmişik. Onunla hər dəfə söhbət etdikdə təzə bir ştrix elə bir ki, görürsünüz, tamamilə gözlənilməyən tərəfdən yenidən açılır. Onun yəqin ki, ən qiymətli cəhəti mənim nəzərimcə odur ki, o ideyaların generatorudur. Bax, Telman müəllim elə belə müdür deyil, ideya generatorudur. Yəni, o işçini elə həvəsləndirə bilir. Mən sizə təkcə öz təcrübəmlə nə edeyim? Günlərin bir günü çağırdı, gördüm 5-6 nəfər yığıb laboratoriya rəhbərləri, cavan işçiləri, gedirik kondisioner zavodun. Baxın, öyrənin, görün nəyi avtomatlaşdırmaq olar, harada süni intellekt nəzəriyyəsini tətbiq eləmək olar və ilax. Onu həqiqətən hamımız çox istəyirik, çox böyük hörmət eləyirik ona, uzun ömür arzulayırıq. Və onun bizim direktor olmağına böyükdən kiçiyə hamımız çox razıyıq. Çox uğurlu, çox perspektivli bir nəzəriyyədir. Ümumiyyətlə, Telman müəllim bu həm kibernetika, həm avtomatik idarə etmə sistemləri sayəsində böyük alimdir, onun böyük xidmətləri var. Ancaq bu nəzəriyyənin xüsusi yeri var onun deməli yaradıcılığında. Bu, küllərin analiz nəzəriyyəsidir. O külləri öyrənmək vasitəsilə onlar o zəlzələni bir
neçə vaxtdan əvvəl bilmək. Bu çox vacib məsələdir. Vacibliyi ondan ibarətdir. Bütün dünya işləyir. No, bilirsiniz ki, zəlzələ elədik, onu aradan götürmək mümkün deyil. No, hər daş biraz məyyən qədər onu tez bilsək, böyük şeydir. Mən bak, bu kitabı 2002-ci ildə demək, New York'da Culliver Academic Publication nəşriyyatı tərəfindən çap elədilər və bu bütün dünyada qərb ölkəni satışa buraxılır. Bugün də satılır, 150-250 dollar qiymətə satılır və demək, bu həm də bir növ deyil, bundan müəyyən bir qanalarla da ala bildim və əsas ama o deyil. Əsas odur ki, bu nəzəriyyət dünya bir növ qəbul edilir. Bu nəzəriyyət sonra mən tətbiqi barəsə ayrıca danışacağım, biz tətbiq edək. Sonra mən gördüm ki, bu kül çox maraqlı bir xeyir verə bilər. Həyatdakı xoşbəxtliyi oxumaqda və zəhmətdə görən əməkdar elm xadimi görünür, özü bu həyatdakı xoşbəxtliyini tapıb. Doğrudur, gələcəklə bağlı çox arzular var. Amma müəyyən hissəsini həyata keçirə bildiyi üçün özünü xoşbəxt sayır. Lakin özünün xoşbəxtliyi ilə kifayətlənmədi həm söhbətimiz. Xoşbəxtliyin sirrini açdı hər kəsə. Yəqin, bu da elmin ona qazandırdığı bir uğurdu ki, o bu sirri bəyan eləyə bilib. Bu Tehrman müəllim çox ciddi, işgüzar və işçilərinə qarşı elə tələbkarlıqdan, elə bir tələbkarlığı var ki, sən onun ciddi tələb elədiyini hiss eləmirsən. Ancaq sonra görürsən ki, o deyən tələb elədiyi şeyləri sən artıq yerinə getirmişsən. Xüsusilə onun zəhmətsevərliyi öz bəhrəsini sonralar verdi. Bu iş elə gətirdi ki, mən başqa şöbəyə düşdüm və Tehrman müəllimlə hərdən bir ancaq seminarlarda görüşürdük. Seminarlarda həmişə onun verdiyi suallarda çox güclü məntiqlər vardı. O vaxt mən istəyirdim bunu. Və öz-özümə belə fikirləşirdim ki, kaş mən də onu kimi alim olam. Bunu sübut elədim ki, siqnalların gizli dövr başlayanda həmən o küylər yaranır. O küyləri analiz etməklə o gizli dövrü tutmaq mümkündür. Və belə bir nəzəriyyə verdim. Demək, qəzaların gizli dövrünün robust noise monitoring texnologiyaları və nəzəriyyəsi. Yəni, robust küy monitoring texnologiyası və nəzəriyyəsi. Və mən onu kitab şəklində göndərdim Londona. Və bu da Springer dünyada ən məşhur nəşriyyatdır. Dünyada da buna məşhur nəşriyyat yoxdur. Ən güclü nəşriyyatı Springer nəşriyyatı. Həmən Springer nəşriyyatı 2007-ci də bunu Londonda çap elədi. Və bu da bütün dünya ölkələrində qərb ölkə satışa buraxılır, götürüb internetdə baxa bilərsiniz. Hətta bunun üstündə yazıblar ki, bunu universitetlərə, elektrik incinlərlər üçün dərsli kimi də tövsiyə edilir. Telman müəllimin rəhbərliyi verdiyi institutun əhəmiyyəti xüsusudur. Bax, bu iki institutda, o Telman müəllimin institutuna, bir də Rasim müəllimin institutuna biz xüsusi diqqət yetirməliyik. Xoşbaxtlıq bundan ibarətdir ki, bir tərəfdən Telman yetişib gəlib uzun müddətdir. Bu aparıcı institutda rəhbərliyi verir. Öz biliyi, savadı, insanlığı ilə bu rəhbərliyi təmin edir. İkinci onun böyük fəaliyyətini mən onda görürəm ki, bu bir tərəfdən informatika probleminin üstünün yaranması onun təkibində yaranır. Onun da olubdur informatika problemləri üstü. O problemin üstünün yaranmasında iştirak edir. Tehrman müəllimə can sağlığı arz edirəm, uzun ömür arz edirəm və bugünkü gündə də mən tez-tez
Telman müəllim binasında elmi şuranın üzvü olduğum için oraya gedəndə Telman müəllimlə görüşürəm və Telman müəllim doğrudan da bugünkü gündə də o apardığı araşdırmaları gedəndə hərdən deyəndə şəxsən mən qürur duyuram ki, Telman müəllim bu yaşında da doğrudan da çox böyük işlərlə məşğul olur. Mənə elə gəlir ki, bu zəlzələ məsələlərlə Telman müəllim bu son vaxtda çox ciddi məşğul olur, müəyyən nailiyyətləri də var. Və bu yolda da Telman müəllimə mən uğurlar diləyirəm. Mən həmişə deyirəm ki, birinci yerdə zəhmət keçdikdir. Gərək insanda olsun talant, zəhmət, bir də mühit, əlbəttə mühit. Bir də ki, yaxşı olar ki, deyir, bəxt. O da vacib məsələdir. Mən tələbələrə deyirəm, tələbələr mən Azərdə də gedib görüşmüşəm, Neft Akademiyasında, bax, bu yaxında. Bizim özümüzün, mən kafedrə müdürüyəm, Memarlıq Üniversitesinin. Tələbələr mən yığıb birinci kursu danışıram orada. Mən belə fikirləşirəm, bu mənim fikrim deyil, amma bu fikri mən tərəfdarıyam. Bədbəxtliyin, gənclərə mən deyirəm, mən indi işləcəklər. Bədbəxtliyin 1000 yolu var, 1000 bədbəxtliyin. Papro çəkə bilərsən, iş girə bilərsən, ədəbazlıq eləyə bilərsən, lotur eləyə bilərsən, yekə başlıq eləyə bilərsən, avala veylənərsən, 100 dənə, 1000 dənə yolu var. Xoşbaxtlığın bir yolu var. Oxumaq və zəhmət. Əgər tələbiyə, gəncə şans Allah veribdirsə, o şans, oxumaq, o girib tələbə, o şans Allah sənə verdi. Əgər sən zəhmət çəkib oxumursansa, o demək sənə Allah verdiyi şansı sən baxmalı, zəhməti də yoxdur, talantın varsa da sənə heç bir xeyir yox, sən məhv olacaqsın. Arzum bildirir ki, biz Telman müəllimlə tez-tez görüşürük, tez-tez söhbət edirik. Mənim bir dənə arzum yalnız Telman, öz nəinki Telman, ümumiyyətlə mən arzular deyəndə hamıya bir dənə arzum var ki, can sağlığı. Can sağlığı və özünün həyatını necə ki, bugünə qədər millətimizə, elmimizə, xalqımıza sərf eləyib, çox yaşasın və bu çox yaşama devrində də çoxlu qulluq eləsin. İlk növbədə əlbəttə möhkəm can sağlığı, uzun ömür və onun bu yaradıcılıq fəaliyyətində yeni-yeni uğurlar, yeni nailiyyətlər arzu eləmək istəyirdim. Onun şəxsən özünə və onun başçılıq etdiyi bütün onun Kubernetes Institute kollektivinə. Mən təsəvvür edirəm, dostsuz necə insan yaşaya bilər. Azərbaycan millətində, bizim xalqımızda dostluq çox müqəddəs bir məsələdir. Və bu gün mənim çox etibar elədiyim, ürəyimdə çox böyük yer olan çox sədaqətli dostlarım var. Və bu mənə güc verir, bax, bu mənə belə həyatda optimist olmağa imkan verir. Bu doğrudan belədir. Və gənclərimizə də tövsiyə edirəm ki, dostları qiymətləndirmək lazımdır və dostları sədaqətli olmaq lazımdır. Sədaqətli olmaq lazımdır dostluğa. Mən şükür Allah'a ki, dostlarım var və onlara mən sədaqətliyəm. İllərin sınağından bu keçirdi, onlar da mənə həmişə, və asıl olmayan məndən vəzifə də böyükdür, məndən vəzifə də kiçikdir. Həmişə bu dəyişən bir prosesdir. Bugün mənim vəzifəm böyükdür, sabah səninki böyük olacaqdır, dəyişən prosesdir. Amma bizim dostluq münasibətimiz çox səmimidir və o qəti o zəmanənin gərdişindən asılı deyil. Telman çox böyük alimdir, əsl akademikdir. Onun böyük-böyük əsərləri xaricdə çap olunubdur. Çox böyük alimdir və onun kəşfi haqqında Türkiyə qəzeti yazır, Rus qəzetləri yazır, ondan sonra bizim qəzetləri yazır, bu yaxınlarda olmuşam. Mən çox sevinirəm ki, mənim dostum belə bir məşhur, böyük bir alimdir və Azərbaycan xalqına çox böyük fayda verir. Arzu edirəm ki, bundan sonra da Azərbaycan elminə, Azərbaycan elminə böyük-böyük əsərlər yazsın. Ona baxmayaraq, mən yenə ona can sağlığı arzulayıram və uzun ömür arzulayıram.
Mən hesab edirəm ki, alimin vəzifəsi siyasət deyil. Adim gərək xalqa, devlətə xidmət eləsin. Alim gərək. Alim siyasətə gəlir qarşısı, siyasət mürəkkəb şeydir. Amma lazım gələndə devlətə kömək eləmək. Devlətə alimin borcudur. Mən hesab edirəm ki, alim gərək elmlə məşğul olsun. O elmin nəticələri, elmi tutumu problemləri həll etsin bizim kimi ölkələrdə xüsusunda. Onu tətbiq eləsin, ölkəmizə xeyir etsin. Azərbaycanlı olduğumuza görə biz hamımız buna fəxr eləməliyik. Birinci arzum. İkinci arzum olsun, optimist olmaq lazımdır. Optimist, həyatda optimist olmaq lazımdır. Heç vaxt pessimist olmaq lazım deyil. Və üçüncü, zəhmətkeş olmaq lazımdır. Baxmayaraq ki, 77 illik ömrün 50-dən çoxunu elmə həsr eləyib, amma yenə də arzuları böyükdür Telman Əliyevin. Gələcəklə bağlı böyük planları, düşüncələri var. Ölkəmizdə daha böyük eksperimentlər həyata keçirmək istəyir. Əminik ki, keçirəcək də. Çünki bu həvəs çox şey qazandıracaq Telman müəllimə. Necə ki, qazandırıb da. Sonda akademik özü ilə bağlı olan hər şeyi bərk-bərk qoruyub saxladığını dedi. Hətta bizə bir məsləhət də verdi. Biz də o məsləhətlərə əməl eləyəcəyimizə söz veririk. Qürur duyuruq ki, bizi dünyaya tanıdan, hardansan sualını verdiyi də vətənimdir Azərbaycan deyən belə bir ilm xadimlərimiz var.